birbaşa bağlantılarla da qoşuluruq. Məsələn, indi Mürvət çimərlikdədir. Düzdür, çimərlik geyimində deyil. Mürvət, sabahın xeyir. Salam, sabahınız xeyir, düzdür. Necəsən, necədir vəziyyət? Amma kaş geyim gətirərdim burada, çünki sabahınız xeyir, vəziyyət yaxşıdır, çimərlikdəyəm. Kaş elə sizin dediyiniz kimi çimərlik geyimi gətirərdim. Çünki indi hazırda əsl çimmək havasıdır. Səhər saatlarında hava artıq qızır və çimərliyə gələnlərin sayı. Necə? Səhərin bu vaxtı deyirəm. Bəli, bəli, baxın, görüntünü Nisami sizə göstərəcək. Səhər saatlarıdır. Artıq insanlar dənizə gəlir, dəniz kənarına gəlirlər. Çimənlər var, qumda dincələnlər var. Öz vaxtlarını səmərəli keçirməyə çalışanlar var. Bugün həm də qeyri-iş günüdür, bayramla əlaqədar. Ona görə bura indi gələnlərin sayı yəqin növbəti saatlarda, növbəti dəqiqələrdə daha çox olacaq. Həm də bir məqamı xatırladım ki, ötən gün ölkə ərazisində son zəng oldu, məktəb tədris bitdi və uşaqlar da artıq tətildədir. Bax, fikir verin, gəliblər səhər saatlarında, dincəlirlər, qumda oynayırlar. Onların fikrini qısa alım, görüm, onlar nə deyə bilərlər bu çimərliklə bağlı, vaxtları necə keçirirlər. Salam dostum, adın nə? Haradan gəlmişsən, hansı tərəfdən, şəhərin hansı tərəfindən? Yeni Yasamaldan. Necədir dəniz? Xoşun gəlir mi ümumiyyətlə? Çox qəşəngdir. Bizə çox qəşəng şərait yaradılıb. İstədiyimiz vaxt uzana bilirik, gedirik, qəşəng simirik və oyun da düzəl, özümüz üçün oyun oynayırıq. Sizə uğurlar. Bəli, biz hazırda paytaxtın Səbai rayonu ərazisində olan ictimai çimərlikdəyik. Burada demək olar ki, çimərlik mövsümünə hazırlıq işləri artıq başa çatıb. Hər yer təmizdir, görünür, burada tamamlama işləri ötən gün artıq bitib. Və hər yer təmizdir, mövsümə hazırdırlar. Və adiyyatı qurumun nümayəndələri xilas etmə qrupları öz yerlərini alıblar. Samir göstər, artıq xilas etmə qrupları yerindədir. Əgər bir hadisə baş verərsə, batma və digər hallar olsa, artıq onlar iş başındadırlar, öz yardımlarını göstərəcəklər. Yenə deyirəm, biz Şıx çimərliyindəyik. Mürvət, mən bir şey soruşum. Bilirsiniz, hər il mövsümünə qabaq. Çimərlik mövsümü başlamışkən, tamaşaçıları olub isə maraqlandıran məsələdir. İçəri girişdə hansısa bir şərtlər, tələb, ödəniş, yəni bu məsələ ilə bağlı məlumat ver. İçəri giriş vətəndaşda nəyə hazır olsunlar? Rahil, bir məqamı xatırladım ki, mən qeyd etdim, biz hazırda paytaxtın Səbai rayonu ərazisində olan ictimai çimərlikdir. Hansı ki, bu çimərliklərdə ödəniş yoxdur, pulsuzdur. Burada bax, fikir verin, müəyyən bu vasitələr var, stullar, uzanmaq üçün vasitələr var ki, onlar pulsuzdur. Vətəndaş gəlir, onlardan götürür, istifadə edir və burada girəndə də hər hansı bir pul vermirsə. Sənin dediyin o pullu çimərliklər digər çimərliklərdir ki, o da məndən sol tərəfdə olan çimərliklər ki var, gedəndə yolun sağında. Həmin çimərliklərdə, bəli, girişdə 3 manat, 5 manat, 10 manat və içəri girirsən, bütün həmin o vasitələr ödənişlidir. Hazırda olduğumuz bu çimərlikdə pulsuzdur, ictimai çimərlik sayılır. Bundan Şıx çimərliyi var, Buzovna da belə bir çimərlik var və digər yerlərdə. Belə, burada dediyim kimi də hər kim təmizdir, qaydasındadır. Mövsümə hazırlaşıblar, demək olar ki. Yəni, mövsümə hazırlıq işləri yaxşı görüb. İndi bir məqam var ki, bax. Bəli, buyur, buyur, buyur. Rahil, bir məqam da var ki, bax, indi mövsüm, belə deyək də, bugün başlayır, mövsüm bugün açılır, hər yer təmizdir də, indi görürsünüz, adiyyatı qrubun əməkdaşları yaxşı işləyib deyə bilərik. Amma bunu belə saxlamaq, bu formada saxlamaq indi qalır bizə, vətəndaşlara. Yəni, gəlib burada indi gələcəklər birazdan, mən müəyyən vasitələr yiyəcəklər, tökəcəklər, gedəcəklər. Bax, onu biz özümüz təmiz saxlamalıyıq bundan sonra, yəni bundan sonra isə bu məsuliyyət bizim üzərimizə düşür. Yəqin ki, mənlik bu qədər kifayət edir. Təşəkkür edirik, Mürvət. Təşəkkürlər, Mürvət. Kameranı söndürən kimi Samirdən bir yerdə suya başvurun, sonra gəlin. Getmişkən, bu qədər yolu getmişsiniz. Səhər-səhər mən baxıb üşüdüm, amma bilmirəm. Bir sifə eləyim mənə gəlir. Mən orada olsaydım, bəlkə də çim-çim eləyərdim.